Salam əziz və dəyərli izləyicilərim. Bugünkü videomda marketlərdə satılan, insanların həyatı üçün çox-çox təhlükəli olan bir neçə məhsul haqqında danışacağam. Hətta ruslar, rus həkimləri danışanda bunların adını bilirsiniz nə qoyublar? Medlinli genosid. Azərbaycan dilində də əgər səhv etmirəmsə, yavaş-yavaş ölüm, yəni soyqırım deməkdir. Yəni bunu bütün rus həkimlərinin ağzından eşitmək olur. Hətta verilişlərdə də danışırlar. Mən sizə bu qidalar haqqında danışıram, çox xahiş edirəm, hamınızdan yalvarıram ki, doğmalarınıza yazığınız gəlirsə, özünüzə yazığınız gəlirsə, bu qidalardan almayın mağazalardan, marketlərdən, çox-çox xahiş edirəm. Özünüzə az da varsa dəyər verin, nə olar? Çünki həmişə deyirəm, Allah sizi tək yaradıb, sizdən bir də gəlməyəcək, bilə-bilə özünüzə qəsd etməyin, əziz insanlar. Amma videomuza başlamazdan əvvəl hamınızdan xahiş edirəm ki, burada üstəgələ işarəsini, əgər takip etmirsinizsə hələ, burada üstəgələ işarəsini basmağı unutmayın. Videolarımı bəyənirsinizsə, ürək işarəsini basmağı unutmayın. Əziz izləyicilərim, dəyərli takipçilərim, videolarımı paylaşın ki, bax bu insanlar kimi sizlər də məni sevəsiniz, qohumlarınız, əqrabalarınız faydalansın və öz xeyirlərini tapsınlar. Hansı qidalarda? Bu qidalardan birinci yerdə durur kalbasalar, sosiskalar, yəni, o qədər onların tərkibi pisdir ki, o qədər zərərlidir ki, nə olar, çox əsasən də tələbələr yeyirlər, nə bilim, tez ayaqüstü atışdırmalıq üçün təmbəllər görsən ki, yemək pişirmir, onu edir, onu verir uşaqlara. Eləməyin, əzizlərim, məktəblərə qoyursunuz, heç olmasa yeyirsinizsə, arada bir o da pəhriz kalbasası, əziz insanlar. Soruşanda marketlərdən ki, pəhriz kalbasası hansıdır, sizə onu göstərəcəklər. Çox-çox xahiş edirəm. Arada bir yeyin, onu da pəhrizsiz böyük marketlərdən soruşsanız ki, pəhriz kalpasası hansıdır, onlar sizə göstərəcəklər. Sonra keçək şirniyyatlar. Şirniyyatların tərkibini bilsəniz, hətta mən deyərdim ki, özünüz də araşdırma aparın, mənə bunu heç kim deyə bilməz ki, Məryəm xanım bunu yalan deyir, səhv deyir. Çünki araşdırsanız görərsiniz, bu fruktoza, saxaroza deyirlər, onlar adi şəkər tozundan da zərərlidir. İstər şəkər olsun, istəyir şəkər tozu olsun, yiyə bilərsiniz stevia, əgər dözə bilmirsinizsə, yiyə bilərsiniz şokolad var, stevia, bez saxara, bax onu dözə bilmirsinizsə, çox xahiş edirəm. Deyəcəksiniz ki, bahalıdır. Yaxşı, onları yeyib, siz xəstəxanalara düşüb, dərmanlara pul verməkdənsə, mənə belə gəlir ki, onları yeməmək daha yaxşıdır. Yəni, az yiyin, bahalıdan yiyin. Ürəyiniz əgər dözmürsə şirniyyatsız. Başqa şirniyyatları almayın. Heç olmasa, evdə bişirəndə də zərərlidir. Çünki ağından edirsiniz, şəkər tozu əlavə edirsiniz. Yenə heç olmasa mağazadakı bu paketlənmiş qidalardan özünüzü qoruyun. Qazlı içkilərdir. Çoxdur, siyahısı çoxdur. Mən videonu çox uzun çəkə bilmirəm. Qazlı içkilərdən təbii soklar, şirələr qoyurlar. Onlar heç bir təbii deyil. Bilin ki, sizə zərəri var. Əl axsusda xərçəng xəstələri heç olmasa sağalana qədər bunlardan uzaq olun. Hazırlanmış hazır qidalar var ki, hansı ki evə gətirirsiniz, bir dənə bişirirsiniz hazırdır və yaxud qızardırsınız hazırdır. Onlardan uzaq durun. Çox xahiş edirəm. Bax, təmbəllik eləməyin, gözəl bacılarım. Onların hamısını özünüz evdə daha da ləzzətli bişirə bilərsiniz. Yenə də deyirəm, siyahı da çox var, amma çox uzun danışa bilmirəm. Çalışdıqca marketdən aldığınız şeylərə diqqət edin. Azaldın, heç olmasa get-gedə azaldın, əziz izləyicilərim. Bütün videolarımda dediyim kimi, şükürlərinizi bol edin, şükürləriniz çox olsun, şikayətlərinizi az edin ki, şikayətləriniz olmasın. Çünki mən sizin hamınızı, sizlər məni sevən kimi, mən də sizləri sevirəm və dualarınız qarşılıqlıdır, sevginiz qarşılıqlıdır. Şikayətlər etməyin ki, şikayətləriniz olmasın, əzizlərim. Sağ olun, Allaha əmanət olun.